Başladıq. Salam əleykum. Hər vaxtınız xeyir olsun. Əziz və dəyərli izləyicilərimiz. Buraları gəzirəm, bu şəlalədi işıqları var. Hovuzun da işıqlandırması var. Sadəcə pultu tapa bilmədim. Ev sahibini narahat eləmədim. Deyim ki, sizə hovuzun da işıqlandırması, buradan şəlalə, bir də bu divarda olan, qarajda olan işıqlandırma hamısı sensordur, yanır. Hamısı yanır. Sadəcə tapa bilmədim deyə yandıra bilmədim. Sizə tam olaraq dəqiq deyim ki, hamısı işləyir. Hal-hazırda hovuzumuz işlək vəziyyətdədir, işləyir. Biz hal-hazırda Mərdəkandayıq. Mərdəkanda Baba Əliyev küçəsində. Baba Əliyev küçəsi deyəndə demək olar ki, Mərdəkanı tanıyan insanlar hamısı bu küçəni tanıyırlar. Çünki burada Teymur Quliyev adına sanatoriya var. Hal-hazırda işlək vəziyyətdədir. Kimlər istəyir gəlir orada müalicə alır, istirahət edir, gedir. Ona yaxın yerdə qeyri-adi, yəni torpağın çertiyoju var da, planı var, belə deyim sizə. Sizə ev təqdim eləyəcəm. 350 min manat. Ümumi olaraq giriş qapısı, avtomatik olaraq darvaza. Yanında piyada keçid qapısı. Bir maşının üstü bağlı, qarşısı açıq, qarajı var. Qapının kənarında. Oradan da düz bura qədər maşın gəlir. Əlavə olaraq buralarda da maşını saxlamaq olar. Bu evə, bu həyətə ən çox gözəllik verən bu şam ağaclardır. Niyə? Çünki çox böyükdür, köhnədən qalan şam ağaclardır. Bu həyətin demək olar ki, görüntüsün dəyişir. Çox qəşəng gelir. Onsuz da bu həyətdə, təzə həyətlərdə olan ağaclar bir neçə ildən sonra böyüyür. Böyüyəcək, qəşəng olacaq. Oradan keçdin içəri, ev özü buradadır, mən sizlərə deyəcəm. Baxın, burada evin yanında həyət üçün nəzərdə tutulmuş sanitar qovşağıdır. Tam işlək vəziyyətdə, tərtəmiz, təmirli. Sonra 4 metrənin 7 metrə, yox 6 metrəyə olan filtrli hovuzdur, işlək vəziyyətdə, yanında şəlaləsi dedim. Burada manqal var, manqal qəşəng inşa olunub. İçərisində lampası da var. Əsas odur ki, bunun işığı yanır. Altına inşallah gələcəyinə odun yığarıq ya da və yaxud da dolab elib əşya yığmaq olar. Söhbətgah. Söhbətgah bütöv olaraq üz hissəsi, ön hissə bütöv cam balkondur. Tvistent yığılıb, burada tvistent, tam tvistent deyir. Burada dolab yığılıb, xəttlər çəkilib, antina xəttləri. Sonra burada mətbəx mebeli, qaz sobası, qaz çəkilib, qoşulub, iki gözlü su hövzəsi. Tam mərkəzdə də stol qoyulub. Buranın da görüntüsü düz həyətədir. Qəşəng bir aurası var həyətin. Çox qəşəngdir, gözəldir. İnşallah ki, hansısa müştərimizə qismət olar bu. Gedək evin daxilinə. Evin daxili əşyalı da, deyim sizə. Evimiz əşyalıdır. Əşyalı olaraq bugün satışa çıxıb. Torpağın da evində kupçası, çıxarışı var. Ərazidə və bu həyətdə. Qaz, su, işıq, internet hamısı daimidir. Bura isə şəbəkə pəncərə ilə həyətə, hovuza baxan qonaq otağıdır. Evin qarşısında verandası, terası və evin ümumi giriş qapısı. Keçək evin daxilinə. Keçdik evin daxilinə. Bəzi evlərin daxilinə keçən kimi deyirəm ki, geniş dəhliz var. Burada dolab yığmaq olar, burada dolab yığmaq. Amma burada maşallah dolab hazırdır, yığılıb. Bəzənmə stoludur, yanında dolabın, altında dolab. Sonra burada qəşəng aksesuarlar yığmağa. Bu da ki, dolab, paltar asmaq üçün nəzərdə tutulub. Qonaq evi, qonaq otağı ayrıdır, mətbəx otağı ayrıdır. Keçək birinci mətbəx otağına. Mətbəx otağı, geniş, böyük bir mətbəx otağı. Böyük bir soyuducu qoymaq üçün yer ayrılıb. Divarın içərisində yığılıb mətbəx. Demək olar ki, qaz sobası qoyulub, su hövzəsi hazırdır. Birbaşa çölə baxan pəncərə, verandaya çıxışı var buradan da. Ev bütöv olaraq isti döşəməklə təmir olunub. Bir daha söyləyirəm, ev əşyalı satılır. Tam mərkəzdə yerləşən ümumi sanitar qovşağı. Duş kabinası, aksesuarlar yerində tam qəşəng, səliqəli. Evin içərisi səliqəlidir, maşallah, çox qəşəngdir. Birinci yataq otağı. Yataq otağın daxilində yataq dəsti, dolab, bir də ki, televizor qoymaq üçün altı dolablı bir yer qoyulub. Hündür tavan da 3.20-dən yuxarıdır. Tam da hündür deyil, amma 3.20-dən yuxarıdır. İkinci yataq otağı, yenə eyni, yataq dəsti, dolab, hər bir şey hazır qoyulub. Təzə, sıfır, hamısı. İstifadə olunmayıb, heç vaxt.
Valideyn yataq otağı. Yataq otağı, bəzənmə stolu, dolab, yataq dəsti, televizor qoymaq üçün divarda yer altında dolab və yataq otağının daxilində sanitar qovşağı. Həm havalıq pəncərəsi var, həmin də havalandırması orada qoyulub. İkisi də maşallah var. Çünki bəzi müştərilərimiz bizə sual verir, onu vacib sayırlar. Əlbəttə ki, vacib də olmalıdır. Burada qonaq otağı, əziz izləyicilərimiz. Masa, stul, yəni yemək üçün qəşəng səliqəli, həm də keyfiyyətli seçilib. Kreslo, TV stand, gözəl bir TV stand yığılıb divarda. Pərdələr heç vaxt həmişə böyüyürlər. Siz göstərəm. Bu da qonaq otağından həyətə görüntü. Əziz izləyicilərimiz, çox sağ olun bizi izlədiyi üçün. Bizi izləməyə davam edin. Abunə olmağı, paylaşmağı və bəyənməyi unutmayın. Bir daha söyləyirəm, qiymətlərin hamısında yaxşı endirim olunacaq. Yay başladı, sezon başladı, bağ sezonu başladı. Gəlin görüşəyin, gəlin alın, yaşayın buranı.